Çok var. 9. sınıf dersinin ikinci hissəyə davam edirik. Biz bu çalışmanı yerine getirdik. Əvvəlki bölməmizdə izləyə bilərsiniz. Burada isə qaldığımız yerdən davam edəcəyik. Və disabled engəlli deməkdir. Homeless evsiz, deaf karlar, unemployed işsiz, disabled isə engəlli, qüsurlu adama deyirlər uşaqlar. The disabled are people who are disabled, engəlli insanlardır. Disabled mənası isə not having one or more of the physical or mental abilities. Fiziki və nitq qüsuru olan adamlara əngəlli deyirlər uşaqlar. Burada isə variantları biz belə vermişdik əvvəlki videomuzda. Siz də bundan istifadə edərək yararlana bilərsiniz. Unemployed işsiz, disabled əngəlli, homeless evsiz, deyif isə kar deməkdir uşaqlar. Keçirik növbəti dərsimizə. Növbəti dərsimizdə biz nə öyrənəcəyik? You the substantives. Substantivləşmiş sifətləri biz istifadə edəcəyik sözlərdə. Məsələn, biz bunu bu qaydanı sizə necə başa sala bilərik? Çox sadə və asan versiya ilə başa salım ki, uşaqlar sizə. Substantivləşmiş sifətlər hansılardır? Məsələn, deyirəm ki, kasıb isimdir. Kasıb adam, necə adam, kasıb adam. Burada sifət mənasındadır kasıb. Amma kasıblar desəm, mütləq biz bunu artikl bölməsində izahını vermişdik sizə. Və puah desəm, artıq z artiklı qoyuramsa qabağına, demək ki, substantivləşmiş sifət sayılır. Homeless, evsiz, the old, qocalar, the sick, xəstələr, the English, ingilislər, milliyyətdə biz z artiklı işlədəcəyik. The deaf, karlar, the unemployed, işsizlər, the disabled, əngəllilər deməkdir. Qeyd edin ki, uşaqlar 9-cu sinif buraxılış imtihanında sizə artikl haqqında düşəcək və biz bunu əvvəlki dərslərimizdə daha geniş şəkildə izahını vermişik sizə və orada qeyd etmişdim ki, Z artiklı substantivləşmiş sifətlər işlənir, milliyyətlər işlənir, ölkə və şəhər adları Z artiklsiz işlənəcək. Z var burada, burada da Z var, the sick, the English, the deaf, the unemployed, the disabled. People who don't hear, eşitmə qabiliyyəti olmayan adama nə deyirlər uşaqlar? Təbii ki, kar eşitmə qabiliyyəti olmayan adama, the deaf, kar. Biraz yazıda problem olduğuna görə uşaqlar, mən sizə belə yazacağım. Deafin qabağından bir yazacağım, biləcəksiniz ki, birinci cümləyə aiddir. People who can't find work, iş olmayan adama, unemployed, işsizlər deyirik ikinci cümlədə. People who are not healthy, sağlam olmayan adama, xəstə adam deyirlər. Bəli, üçüncü cümlədə. Sözlərin mənasını bilməsəz uşaqlar, işləmə çətin olacaq sizə. İngiltərədə yaşayan adama, əlbəttə ki, the English deyirlər, ingilislər. Sorry, biz buna dörd qoymalıydıq, çalışdıq. Old people, yaşlı insanlar, qocadılar, the old qoyacaq cümlə. Beşinci cümləyə gedəcək burada. People who don't have homes, ev olmayan adamlara evsiz deyirlər, the homeless, evsiz, evsiz. Səhiz ciddi problemləri, sağlamlığında ciddi problemləri olan insanlar isə əngəlli qüsurlu insanlar adlanır. Bir də deyəm uşaqlar, the homeless, evsiz, the old, xəstələr, the sick, the old, qocalar, the sick, xəstələr, the English, ingilislər, the deaf, karlar, the unemployed, işsizlər, the disabled, əngəllilər deməkdir. Qeyd etdiniz sizə uşaqlar, biz vaxt itirmədən silirik və keçirik o birisi çalışmamıza. Artıq veririk. Alternative question, seçmə suallardır uşaqlar. Seçmə, yəni seçəcəyik. İki fikirdən birini seçiriksə bunlara seçmə suallar deyirlər. Seçmə suallar. Gəlin baxın. Which gave a party for disabled on Sunday? Bazar günü işsizlərə parti verəcək. Kasıblar yoxsa zənginlər? Təbii ki, zənginlər əngəlli adamlara, disabled adamlar üçün bazar günü
parti təşkil edəcək. İkinci də olacaq, Yaponlar ya da Azərbaycanlılar Qafqazda yaşayır. Əlbəttə ki, Azərbaycanlılar və Azərbaycan sayı indi Qafqazdayız. Üçüncü cümləyə baxırıq. Sign language is usually taught to the parents or deaf to let them communicate. Ünsiyyətdə, onların ünsiyyətində adətən hərəkətlərlə izah olunur. The deaf, karlar. The young, the old, if often think about your future career. Gələcək kariyerası haqqında tez-tez düşünürlər. Cavanlar yoxsa qocalar? Əlbəttə ki, cavanlar. Robin Hood robbed the rich poor and gave the money to the rich. Robin Hood öz əsərində zəngin olanda, zəngin insanlara kömək edir, zənginləşmək üçün pul verirdi. Kimlərə verirdi? Təbii ki, burada the rich, zəngin ağırları, kasıblara verirdi, to the poor verirdi. Unfortunately, in some countries, bəzi ölkələr evsiz, küçələrdə evsiz qalırlar. Kağlar qalırlar, yoxsa evsizlər? Təbii ki, evsizlər. Və homeless olacaq. The sick, the rich, disabled, the Azerbaijanis, the deaf, the young, the rich, the poor, the homeless. İstifadə eləyəcəyik uşaqlar. Bugünlük bu qədər. Sizinlə biz 15, 16, 17, 18, 19 və 20-ci tapşırıqları 14, 15, 16, 17, 18-ci, 19-cu tapşırıqları yerinə yetirdik. Suallarınızı altta şərh bölməsində izahını istəsəniz qeyd eləyə bilərsiniz, suallarınızı verə bilərsiniz. Rahatlıqla, əminliklə cavablarınızı alacağınıza əminəm. 21-22-ni isə burada daha çox şəkil əsasında tapşırıqlardır. Növbəti dərslərimizdə isə biz səhifə 67 və 68-in, 64 və 65-in izahını verəcəyik. Hələlik uşaqlar, gələn görüşlərə qədər.